Salamlayıram Azərfilm tamaşaçılarını, eləcə Azərbaycan xalqını. Biz bu günləri bildiyiniz kimi ilk növbədə keçirdiyimiz aksiyadan müzakirə edəcək. Bu aksiyanın niyə görə etdiyi və bunun fəsadları dövlət qurumları nə ola bilər və yaxud bizim apardığımız iş hansı istiqamətlərdir, niyə əsaslanaraq biz buna etmişik. Və bu haqda danışmaq istəyirəm. Əlbəttə ki, ilk növbədə bu aksiyada bizə dəstək verən bütün insanlara minnətdarımı bildirirəm. Özləri şəxsən partiya rəhbərləri olaraq gəlməsələr belə bu partiyaların çox aktiv surətdə bizim aksiyaya dəstək verməsi, bir Azərbaycanlı olaraq dəstək verməsi, bu siyasi partiya kimi yox, məhz Azərbaycan vətəndaşı olaraq bizə dəstək verməsi bizim üçün qürur verici bir məqam idi. Əlbəttə ki, ölkədə baş verənlər, bu orduda baş verənlər hər bir kəsə məlum məsələ ki, artıq narahat etməyə başlayıb. Uzun müddətdə orada baş verən bu korrupsiya cinayət halları baş alıb gedirdi və nəhayət bu illəri bir çox yüksək vəzifəli insanlar korrupsiya adı altında həbs olundular və korrupsiya törətdikləri artıq hər kəsə bəlli oldu və eləcə də bu cinayətlər haqqında bəzi məlumatları verəcək. Bugünkü gündə Xanlar Vəliyevin açıqlaması dərhal bizim aksiyadan sonra verdiyi açıqlama, daha doğrusu verdiyi demək açıqlama var idi. Günəş günün səsi informasiya agentliyinə verən, infoya verən açıqlaması var idi. Bunun üzərində mülahizələrimizi yürüdəcəyik və onun dediklərini istəyəcək burada xalqa çatdıraq və öz münasibətimizi bunlara bildirək. İlk növbədə mən istəyirəm ki, həmin o materialı, bəli, bu da gördüyünüz kimi Xanlar Vəliyevin həmin o materialıdır. Görürsünüz, başlıqda yazıb ki, nəyə mən istifaya getim verməliyəm. Demək, çağırış etmək absurd. Mənə istifa çağırış etmək absurddur. Mən o işkəncələrin qarşısını alan adamım mən olmasaydım, Allah bilir nələr olacaqdı. İlk başlığı belədir. Çox maraqlıdır Xanlar Vəliyev, görəsən bundan artıq yenə nə etmək fikriniz olub ki, bundan mən olmasaydım nələr baş verə bilərdi. Baxın, Azərbaycanın prokurorunun müavini, bəli, Azərbaycanın Respublika baş prokurorunun müavini, hərbi prokuror, görün nə iddia edir. Mən olmasaydım nələr baş verəcəkdi. Demək ki, siz bilirsiniz ki, orada nələr baş verə bilirdi və baş verirdi. Və buna görə də siz heç bir addım atmamısınız. Burada 200 illəri həbs edəmişsiniz və görüncü bir vəziyyət ki, polkovniki öldürən, polkovnik leytenant Salih Qafarı öldürən, kapitan Süleyman Kazımovu öldürən 200 illərdən danışırsınız və çox maraqlı bir şeydir ki, sizin açılamanızdan biri bəlli olur ki, siz bu ümumiyyətlə bu cinayətlərdə baş verənləri, öldürülən insanları, qətlə yetmiş insanların daha sayının yüksək ola biləcəyi ehtimalını verirsiniz. Elə isə sual yaranır ki, hansı səbəbdən bu günləri bu cinayəti törədən yüksək vəzifəlilər niyə həbsdə deyil? Əgər siz hərbi prokuror isə bu məlum məsələdir ki, mülküdən gəlib kimləsi bu cinayəti törətməmişdi və bu cinayəti törədənlər sizin fikrinizdə, yəni cəmiyyətə siz bunu diktə eləmək istəyirsiniz ki, gizirlər olub və bir də Fuad Ağayev başçılığı altında, Mayor Fuad Ağayevin başçılığı altında bu boyda cinayət törədib və burada bu digər şəxslər günahsızdır. Əgər bunlar, siz bunu demək istəyirsiniz, bu üç bir məsələdir. Hər dəfə mən deyirəm ki, siz özünüzü danışdığınızda batırırsınız və bütün bunlar onu göstərir ki, sizin dediklərinizin heç bir real argumentlərlə əsaslandıra bilmirsiniz. Və bu cinayəti törədənlər daha nələr eləyə bilərdi, yaxşı olar ki, bunu da açıqlayardınız. Siz olmasaydınız, Allah bilir nələr olacaqdı, görəsən nələr olacaqdı, minlərin mi ölüm olacaqdı, qətlilər daha çox sayılı olacaqdı, daha bəlkə demək, birinci korpusun hamısının işkəncədən keçirildi, hətta digər korpuslardan da bura insanlar gətirib işkəncələrə verəcəkdir. Bütün bunlar hamısı sizin başlığınız altında, sizin apardığı istiqdar dövründə baş verir. Keçən dəfəki açıqlamamızda bildirdiniz ki, biz artıq ora gələndə, yəni ayın üçündə bir nəfər ölmüşdü, qətlə yetirilmişdi və ondan sonra bizə məlum oldu ki, hər dəfə faktları vermişik, bu artıq tanınmaz faktlardır və sizin sənədləri, məhkəmə sənədlərində də bunlar artıq öz əksini tapıb ki, orada 11 nəfərin ölümü var. Və bu 11 nəfərdən birini tutaq ki,
o dövrdə öldürmüşdülər sizə qədər. Və artıq sizin etirafınızdır ki, 10 nəfəri siz gələndən sonra öldürmüşdülər. Siz necə bu ölümlərin qarşısını almışsınız ki, 10 nəfəri siz gəldikdən sonra bunlar baş verir və yaxud da ki, ondan sonra yüzlərlə 2000-ə yaxın hərbçiyə işgəncə verir. Bütün bunlar hamısı onu göstərir ki, birbaşa bunların başında siz durmuşsunuz. Bu rəsmi sənədlərdə də göstərilib. Ona görə də heç bir bundan çıxış, qaçış yoxdur və sizin dedikləriniz hamısı absurddur. Sonra yazırsınız ki, Xanlar Vəliyev tərtər cinayəti qurbanlarının yaxınlarının hərbi prokuror qarşısında aksiyası və onun istefa tələbinin münasibətində söyləyib. Xanlar Vəliyevin sözlərinə görə hərbi prokurorluq qarşısında toplaşan şəxslərin bir çoxu məlum işgəncələrdə zərər çəkənlərin yaxınları olmayıb. Siz nə istəyirsiniz, Xanlar Vəliyev? İstəyirsiniz ki, cəmiyyət buna sussun, yalnız onlar gəlsin və siz üçün rahatlıqla bunlar əlinizdən gəlsin. Siz Azərbaycan xalqına divan tutursunuz. Bu bizim şəxsi problemimizdir. Şəxsi problemimizdir ki, bu insanlar buna reaksiya verməsinlər. Bu günləri mənim evladıma eləmişsiniz. Sabah həmin gələnlər də öz evladlarının başına bunu gətirəcəyinizdə əmin olaraq gəlirlər. Çünki siz illər boyu bunu eləmişsiniz. Biz bunun faktlarını qoyuruq. Hər dəfə deyirik ki, yazıcıdırsa biz hələ bu efirdən vermişik. 2007-ci ildə həbs etdiyimiz insanlar çıxılar efirdən. Dilək ki, bizə bu yolla cinayətə daha doğrusu cinayət işi açıblar, görmədiyimiz, etmədiyimiz cinayətə görə bizə 12 il həbs cəzasına məhkum ediblər. Və siz bu cinayətlərinizin arxasında gizlənmək istəyirsiniz bu bütün problemlərlə əlaqədar. Ondan sonra bildirir ki, biz o adamları qəbul etdik. Xanlar Vəliyev, bilmirəm, bizim şəxsən həbsdə olanların kimin qəbul etmişsiniz? Mən gördüyüm qədər, bildiyim qədər hələ ki, sizin qəbulunuzda olan yoxdur, amma bu günləri işlərə davam edir və burada bir məsələn də bildiririk ki, bir neçə nəfər də var idi ki, onların şikayətlə araşdırılır. Bu barədə baş prokurorluqdan soruşa bilərsiniz. Çünki istintaq qrupu baş prokurorluqda yer aldılar. Biz bunları hamısını gözəl bilirik, amma sizin dediyinizdən belə çıxır ki, prokurorluqda o işlər tam sonra sizin başçılığınız altında sona çatmamışdı. 5 ildir araşdırmalarımız gedib. Vaxt tərkər işgəncəli işgəlində adlar çəkilən şəxslərin məsuliyyətdən kənarda qalması iddiasına necə münasibət bəsləyirsiniz? Sualına isə xanlar verir, cavab verir ki, hərbi prokurorluq qanunla üzərinə düşən nə vəzifə varsa onu da edib. Bu iş bağlanmamışdı. Çox maraqlıdır. 5 ildir ki, bu iş bağlamayıb. Araya müharibə girdiyi üçün buna əsaslandırır ki, müharibə olduğu üçün bu iş dayandırılmışdır. Yenidən davam etdirilir. Xanlar Vəliyev, bu günün vəziyyəti ki, nə vaxt çıxır və aldatmaq istəyirsiniz? Hansı iş gedirdi? 3 il, o proses müharibəyə qədər 3 il yarım davam elədi. Hansı proses gedirdi? Həmin o həbs etdiyiniz insanları da bıraxmadınız mı həmin dövrdə? Bütün bunlar hamısı gözümüzün qarşısına baş vermədi mi? Bu günlərə həbs olunan hakimləri yenə həmin insanlar. Bəs siz haradaydınız? Sual yerin haradaydınız? Əgər bu cinayətlər baş verirsə, sizin gözünüzün qabağında baş verirsə, niyə görə siz bu günlərə o insanları, cinayəti törədənləri həbs etmirdiniz? Niyə sizin müstəntiqləriniz orada işgəncələr verdi? Bunlar hamısı bizə bəllidir. Çünki biz istintaqın gedişində baş verənləri hamısını gözəl bilirik. Və orada ifadə verən insanlar hər birini tanıyırıq. Hər biri də verdiyi ifadə artıq efirlərdən də səsləndiriblər. Və siz bunları həmsin gözəl bildiyiniz halda bugünə yenə də absurd bir açıqlamanla çıxış edirsiniz. Və bildirək ki, sizin keçən dəfəki absurd dediyiniz o çıxışınızda da bildirmişdik ki, cəmi orada 109 nəfərə işgəncə görən var idi. Amma bugünə yeni istintaq araşdırır ki, sizin dedikləriniz hamısı yalandı, saxtadır və bu günləri artıq 400-ü aşmış adam var. Bu da son deyil hələ, bu istintaq davam edir və biz bilirik ki, bugün hərbdə olan insanlar məhz sizin vəzifədə oturduğunuza görə qorxudan gəlib ifadə verə bilmirlər. Bir çoxu isə Azərbaycan sərhədlərindən kənardadırlar. Sizin gördüyünüz bu cinayətlərdən qaçıblar. Artıq bu ölkəyə onların İnamı qalmayıb, sizin gördüyünüz işlər onun nəticələnib ki, bütün o işgəncə görən şəxslər Türkiyə və Rusiya, Ukrayna kimi ölkələrdə və digər ölkələrdədirlər. Və bugünlərdə onlar bu Azərbaycana gəlib
bu istintaqın obyektivliyinə inanmadığı üçün o sayı bu günü o qədər azdır, aşağıdır. Amma hər kəs də bilir ki, orada nə qədər hər çıxan deyir ki, orada nə qədər insan olub. Hətta Samir həkim bildirir ki, orada 6-7 bin civarında adamdan söhbət gedir. Bütün bunlar daha çox ola bilərdi. Yəni siz gələndən sonra onun ifadəsində belli ki, bunları dayandırmısınız. Demək oraya yığdığınız yığılan 6-7 min adamın niyə yığıldığı sizi maraqlandırmayın. Sizi 2 min nəfərin niyə işgəncəyə məruz qaldığı maraqlandırmayıb. Bugün həbsdə olan insanlar sizin gözünüzün qabağında idi. Onların bədənində bugün də xəsarətlər var. Niyə onları ekspertizalarla saxlaşdırdınız və onların bədənində xəsarət olmadığını yazdınız? Axı biz bugünləri həbsxanalarda valideynlər hər biri evladına görüşür və hər kəs onun arxasında, ürəklərində, bədəndə olan xəsarətləri gözünə görür. Və mən bir neçə gün əvvəl Avqustan aparatında olanda bildirdim ki, gedin onların bədənlərinə nəzarət edin, onların bədənlərinin baxışını keçirin və görəcəksiniz orada hansı, bugün də hansı 5 il ötməsinə baxmayaq, hansı xəsarətlər onların bədənindədir. Bütün bunları biz yalan mı deyirik? Sübut edin ki, biz yalan deyirik. Biz də ki, bu işi aparmışsınız. Bu proses boyu niyə görə bugünə zəmin bir dənə faktı qoya bilmədiniz? Bir faktı qoya bilmədiniz, xanlar vəliyib. Mən burada sizə müraciət edirəm, yenə deyirəm. Mənim oğlumla əlaqədar işdə sizə mən şəxsə müraciət edirəm və hər bu günə cavab verə bilmirsiniz. Keçən dəfə bizim mediada qoyduğunuz o yarımçıq ifadənin arxasını niyə vermədiniz? Mən sizdən dönərək efirdən də tələb etdim ki, əgər hünəriniz varsa, həqiqətən mən dediyim mənim yalansa, o diski tam axıra qədər verin. Niyə vermədiniz? Çünki bilirsiniz, onun dağında absurd məsələlər gəlir və onu da sənədlərlə mən təsdiq etmişəm ki, sizin apardığınız iş absurdlu yalandır. Rəsmi sənədlərlə, bəli, dövlət məsələləri tərəfindən, hər bir hissə tərəfindən, komissarlıq tərəfindən verilmiş sənədlərlə saxta olduğu sübut eləmişdir. Niyə reaksiya vermədiniz, niyə cavab vermədiniz, niyə məni dəvət edib demədiniz ki, sən yalan deyirsən ya səhvsən. Mən bunu mətbuatdan açıq demişdim. Bugün də deyirəm. Bir ifadəyə görə insana həbs edirlər. Bir ifadənin yalan olduğu rəsmi sənədlərə təsdiqlənməsinə baxmayaraq siz buna məhəl vermədiniz. Çıxın cavab verin, deyin ki, bunlar hamısı yalandır. Və mən sizə sübut edim ki, mən yalan danışdım. Mən bunu prezident administrasiyasında sübut eləmişəm. Rızayevlə görüşəndə də onu sübut eləmişəm. Şəxsən üzbəyüz oturub. Hamısı aldadaraq deyirsiniz ki, növbəti mərhələdə yaxşı olacaq. Nə yaxşı oldu? Bugünlərdə həmin işlər Avropaya gedib. Və nəticədə bütün işlər qayıtacaq Avropadan, geri qaytarılacaq. Və sizin saxta işləriniz hamısı ortaya çıxacaq. Onsuz da bu istintaq bunu eləyir. Yaxşı olar ki, bugünkü istintaq bunu tam dəqiqliyinə üzə çıxarsın və biz o biabırçı sənədləri geri çağıraq. Ən yaxşısı olardı. Sizin də istifa verməyiniz labirdir. Çünki siz olduğunuz dövrdə həddindən artıq hərbidə cinayətlər baş verib. Sizin dövrünüzdə baxın, bugünləri korrupsiya işinə nə qədər adam həbs olunur? Özünüz həbs edirsiniz. Yəni ki, Zahid bugünləri başlamışdı. Bir ay bundan qabaq başlamışdı o korrupsiyanı törətməyə. İllər boyu davam etmişdi. Sizin gözləriniz önündə bunlar baş vermişdi. Bütün bunları siz göz yummuşsunuz. Ona görə sizin istifanız qaçılmazdı. Sizin imza atdığı sənədlər sizin istifa verməyinizi tələbini qoyur. Ümumiyyətlə, normalda əgər bir istintaqın altında bu qədər insan qətlə yetirilibsə və bu qədər insanın işgəncə görməsi faktı varsa, artıq var, varsa deyəndə ki, o artıq özünüz tərəfindən də təsdiq olunur və yeni istintaq tərəfindən də təsdiq olunur. Siz çoxdan istifa verməliydiniz. Siz hələ soruşursunuz ki, niyə görə mən istifa verməliyəm? Bəli, sizin istintaq başlığınız etdi, başlıq etdiyiniz. İstintaqın altında yüzlərlə adamın, 500-400 adamdan yuxarı bugünə təsdiq olunur. Hələ bu içəridə həbsdə yatan uşaqları biz saymırıq. Bunları da üstə gələr. Hələ bugün Azərbaycanın hüdudlarının kənarında olanları, hələ bir də işləyənləri də üstünə gəlsək, gör nə qədər insanın bu işgəncələrdən keçdiyi məlum olacaq. Kimdir bunlara cavabı? Bəlkə mənə nəzarət edirdi istintaqa. Bunlar bütün sizin səlahiyyətlərinizdə deyildimi? Sizin gözləriniz qarşısında baş verilmirdimi? Şahid ifadələrində yalan mı deyirlər ki, bunlar sizin gözünüz qarşısında baş verir? Verirsə, niyə məhkəmə müraciət edib o insanları məhkəməyə vermişsiniz ki, bunlar mənə şər atırlar? Siz özünüz gözəl bilirsiniz ki, çünki bunların bədənində bugün də xəsarətlər var. Siz bunu necə deyəcəksiniz? Siz versəniz bədənində bunların bədənindəki xəsarətlər açıq-açıq görünür. Və bunlar bütün ufaqlarla sizə sübut olunacaq. Ona görə də
Siz istifa verməlisiniz. Bizim sizin başka yolunuz yoxdur. Bu aksiyalar bitməyəcək. Günü-gündən də kütləyə biləşəcəkdir. Xalq bu sizin etdiyiniz əməllərə görə sizdən bunu hesabını soruşacaqdır. Bizim qonağımız da Sevinç xanım da var. Sevinç xanımı dəvət edirik. O sözü verək Sevinç xanıma. Sevinç xanım buyurun. Bugünkü aksiya haqqında fikirlərinizi bildirin. Çox təəssüf ki Sevinç xanımın yəqin efirində problem yarandı. Sözü verirəm Validə anaya. Salam, axşamınız xeyir. Bizi dinləyən bütün dünya Azərbaycanı buradan salamlayıram. Kimliyinə, milliyyətinə, vəzifəsinə nasıl olmayaraq haqqın yanında olan hər biri salamlayıram. Axşamınız xeyir olsun deyirəm. Nə yaxşı ki varsınız və bugün haqqın yanındasınız. Bilirsiniz mi ki, bağışlayın. Günləri bizim aksiyamızdan danışıb, bizim aksiyamızdan dərhal sonra Xanlar Vəliyevənin verdiyi yəni intervuda bu üçüncü dəfədir. Hər üçündə də eyni yalan bir-birinin əksi olan ifadələr verir, əksi olan intervular verir. Baxın, birinci əvvəldə dedik ki, yalandır. Bircə söz dedi, yalandır. İkinci dəfə çıxdı dedi ki, biz gedənə kimi artıq bir nəfər ölmüşdü, 101 nəfər orada zərər çəkən var idi. İndi isə deyir ki, mən olmasaydım, orada daha çox ölümlər olardı, Allah bilir nələr olardı, yəni qan suyu ilə xadırlı olurdu deyəsə olsa. Mən nə görə? Mən sual verəm, Azərbaycan Respublikası Hərbi Prokurorluğu Xanlar Vəliyev idi, yoxsa kim idi? Onda açıqlama versin, Xanlar Vəliyev onda açıqlama versin ki, bu gedənə tən və yaxud da bu orada qarşısını aldığı kimin qarşısını alırdı? Kim idi bizim ballarımızı qıran öz dövlətimizdə? Kim idi oğruyub bizim balları aparıb öz dövlətimizin içində? Hər bir hissəmizdə uşaqların tanıdığı generalı olan Hikmət Həsənov başçılıq altında, sənin birinci mavi Şəfaət İmranov başçılıq altında və sənin müstəntiqlərin başçılıq altında kim idi bizim ballarımızı qıran? Bəlkə ona da açıqlama verəsiniz. Biz orada işkəncədən keçirilən hərbçilərin və yazıb altına qol çəkdiyiniz müstəntiqlərin özünün imza Şəfaət İmranovun imzası. Baxın, mənim oğlumun verdiyiniz qərarı həmin Şəfaət İmranovun, sənin birinci mavinin General Şəfaət İmranovun altından qol çəkib verildiyi ki, mənim oğlum vətən xainidir, mən Avropaya vermişdim. Amma onun istintak açıldı, heç nə yoxdur dedilər burada, bunu nə yazarsan təsəvvür edin, gülünç. Hər kəs baxıb deyir, bu gülünçdür. Deməli, bizim övladlarımız adi bir gülünç, bir heç nəyə apatik gəncə altında öldürürdünüz. Xanlar Vəliyev öldürdü, niyə? Niyə öldürdün Xanlar Vəliyev, niyə? İnsanlar bir cüzəni döyüb öldürə bilməz. Sən kimsə qanlar bəl? Sənin qanından hansı qan axır, hə? Sən Azərbaycan, sən insansan. Bu törətdiyin əməllərə görə sənə insan demək olarmı, hə? İnsan demək olarmı sənə? Sən hansı istintaq aparmışsan? Gərək bir yerdə cinayət ola ki, orada da istintaq açılar. Sən nəyə əsasən cinayət işi açmışsan orada? Nəyə gedib araşdırırdın 2017-ci may ayın içində? Görəndə o qədər nifrət edirəm bu insana. Onu oradan götürsəniz yaxşı olar. Bu qatiri, bu terrorçunu, bu insan olmayanı. Sən nəyə araşdırırdın, hə? Gətir büyünləri 2000-ə yaxın. Niyə tələsirdiniz? Bu hərbisi niyə qırırdınız tap-patap? Niyə tələsirdiniz? Neyləmək istəyirdiniz? Sizin özünüzün cinayətlərə açılacaq dediyini ortaya düşdü, qabağa düşdünüz. Bizim balalarınızı apardınız, qırdınız ki, öz cinayətlərinizi bizim balalarımız üstünə qoyasınız, eləmi? Allahı tanımadınız. Amma gördünüzmü ki, Allah nətər açır? Hələ etdiyiniz o gələndən, sən o prokuror gəlib ora gerilişənlər, etdiyin o cinayətlər, o divan tutduğun o uşaqlar var, ha. Axırda götür yazıbsan, erməni zoruyub, bu olub, o olubdur. Ona görə açıb püyüməsinlər. Heç bir ana utansın deməsin mənim balama bunu eləyiblər. Heç bir oğlu deməsin ki, mən içəridə aparıb qanlar və yıbdırdı, durdurdu və ya zoratdırdı, video çəkdirib, səhər mən bunu açaram. Cəmiyyətə yayır, ayıbdır, əş, ölürəm, ölürəm, cəhənnəm ölür. Arıma, ayıbıma bükürüm, ayıbdır deyim. Oturum, nə olar olar, Allaha sığınım. Hə? Xanlar Vəliyev ayıbdır. Sən həqiqətən bir insan olaraq danışmağa haqqın yoxdur belə. Sən bir kəlmə belə ağzını açmağa haqqın yoxdur. Hayyanla baxası olsan haqqın. Bu tərtərdə törətdiyin hər öbürləri demirəm. Bu tərtərdə o qanı su yerinə axıtdığın hər şey, hər tərəfdən baxası olsan görünür. Açıq aşkar görünür. Kölgəli, qaranlıq bir yeri yoxdur. Siz bu cinayəti törədəndə hər bir şeyi ən xırda nöqtə vergülünə qədər hesablamışsınız. Bircə şeydən başqa. Qurban bəyin İngiltərədə oturub bir televiziyası olar, bunu araşdırar, zərər çəkənə çıxıb danışar, açıq məhkəmə gedər.
veya da ki Ərəstun Bey'i hesablamadınız. Bunları hesablamadınız ki, xalqını sevən insanlar da var. Açar bu tökləri, ya hiç fikirləşmədiniz ki, nə baş verər? Fikirləşmədiniz ki, oğulların birinin anası çıxıb deyər ki, nə tək ki, martın 5-i, 8-i idi deyə bilmərəm. 8-i idi, 5-ində başlamışdı deyəsən o proses, 21-ci idi. Və 3 gün mü, 4 gün mü ondan sonra çıxıb deyər ki, mən bilirəm Qurban Bey, onu tapıb qoyarsınız Efirə, həmin hissəni. Ki bu zərər çəkən niyə çıxıb danışmır? Çünki onun içərdə öz ermənilərimiz, böyle Xanlar Vəliyev, Şəfaət İmranın başçılığı altında və onun müstəntiqlərinin başçılığı altında. Hikmət Həsənovların, Zakir Həsənovların, Nəcməli Sadıqovların başçılığı altında. Görün, şeytan da sizi kirləşdirəcəməz. Zoru video çəkiblər və onların hədərini çıxarsa olsanız şantaj edib sizi yayaraq bütün dünya. Bunu deməsəydim, basılmayacaq. Fikirləşmədiniz ki, bunu deyən bir ana tapılar, bunu deyən bir oğul tapılar və Qurban Bəy kimi də bir hüquqşünas tapılar. O saat bana bir yadınıza sağlam o çıxışı. Belki de onu ben tabi size göndererim. Bildim dedi. Bildim ne baş verdiğini. O bir cümleden dedi. Bildim ne baş verdiğini. Ve ondan sonra bizim hərbiçilerimiz ürəklərində çıxdı ki artık bizim sirrimiz açıldı. Gizlənməyə yerimiz yok. Herkes başına gelen çıxdı danışdı. Bu minlərlə olan hərbiçilerin özü özü etdikleri etiraflar. Siz neyi, neyi yalan deyirsiniz? Neyi absurd deyirsiniz? Hə? Sən çıxıb hansısa nə üzrən o açıqlamanı verəsən? Bu qədər canlı şahid, dəli subut, böyütəbər subutlar ortalıqda olarkən. Nəticə? Deyəsən bizim, icazə ver, Nasir qardaş, salamlayıram. Bizim Məhərrəm qardaşımız sözü var. Buyurun. Hayırlı akşamlar, iyi yayınlar. Valide ana, Nasir Bey. Bütün Azad Rüdüm ailesi, Azerbaycan halkı, bugünkü günde verdiğiniz bu büyük mücadelenin çok bariz bir örneğini bizden halk olarak, millet olarak gözlerimize gördük, şahit olduk ve ne kadar haklı olduğunuzu bir kere daha milletçe ve zarar çekmiş insanlar olarak, Azerbaycan halkı olarak gördük ve şahit olduk. Burada ben sizi Azer Freedom ailesi olarak, özellikle Valide anamız ve Kurban Bey'in ve bizim can kardeşimiz İlhan Bey'in ve diğer kardeşlerimizin Ərəstun Bey'in can siperhane verdiği mücadelenin, bakın dostlar, sonucunu gördük. Ben belki zaman zaman sizlere açık konuştum ama beni bağışlayın, ben böyle konuşmak zorundaydım bir Türk evladı olarak. Ben Azerbaycan askerine, Azerbaycan ordusuna, Azerbaycan'ın yiğit evlatlarına vurulan bu kara damga en sonunda gelip bizi Türk milleti olarak, Türk dünyası olarak gelip tapırdı yani. Ve bu kara lekeyi bizim alnımıza yazacak hiçbir tane kalemi ben tanımam. O kara yazı, o kara yazıyı da bize reva gören elleri kırılması lazım. Ve bunu da siz birlik göstererek bugün çıktınız bir Türk vatandaşına, bir Azerbaycan halkına yaraşır bir şekilde haklı davanızda, haklı sesinizi gereken yerlere çaktırdınız. Ve ben sizlerle hepinizi tebrik ediyorum. Buradan İlham kardeşime ve diğer kardeşlerimize, içeride eşerlerin tutulan, artık hiçbir tane sebebi olmadan içeride tutulduklarına kani olduğumuz, bu kardeşlerimize bir an önce bırakılmasını ve ayrıyeten buradan Türkiye'de vatandaş olarak sesleniyorum. Bu kadar cinayet Türk milletine, Türk ordusunun gururunu ayaklar altına alacak şekilde Türk dünyasına vurulan bu kara lekeyi eğer Türk devleti olarak bizim istihbaratımız, devletimiz, milli istihbaratımız ve ordu mensuplarımız eğer bunu dikkate almıyorsa ben o zaman nasıl kardeş olduğumuzu bir kere gözden geçirmelerini rica edeceğim buradan. Bu Azerbaycan'da Azerbaycan ordusunun içindeki şerefli Türk evlatlarına yapılan bu aşağılayıcı ve bunu özellikle tarihe geçirmek babında hasır aldı ederek sinsice hasır aldı edip bu şeyleri, suçları, ettikleri cinayetleri bir müddet gizleyip ve bir müddet sonra tarih arşivlerine Türklerin ne kadar alçak, ne kadar satkın, ne kadar ucuz, ne kadar vatan sevmeyen, ne kadar hain olduğunu tarihte
bizim düşmanlarımıza bunu bir silah gibi vereceklerdi onların eline. Ve Halide Hanım, ben sizin gerçekten önünüzde eğiliyorum. Ben sizi tebrik ediyorum. Nasir Bey, Azer Firdum ailesi, Kim TV ailesi ve İlhan Bey kardeşimizin verdiği can siperane mücadeleden sonra bu kara lekeyi alnımızdan silmek için elimize fırsat geçmiştir. Ve halk olarak bizim birleşip bu alçaklara gereken cevabı vermemiz ve istenilen cezaların verilmeleri için mutlaka bundan sonra da kitleler halinde, binler halinde, milyonlar halinde haklı davamızın arkasında durmalı istiyorum. Hepinize saygı ve sevgilerimi sunuyorum. Buradan selamlarımı söyleyeyim ben de. Meherrem Yılmaz kardeşime. Elbette biz bu yola çıkanda inandım ki göğde Allah'a, yerde sizlere de güvendim ki son meqamda bilirdim ki Türk kardeşlerimize sattırası olsak ki Azerbaycan əskerinin başına bu müsibet açılıb, onlar bunu bilseler ki Azerbaycan əskerini bu cür yazılıb, o ittiham atları, o qərarları qoyulubdur. Heç vaxt bugün de düşünürüm ki, bilmirəm nədənsə gecikir, amma bugün de düşünürüm heç vaxt onlar onu qəbul edə bilməz. Mən bunu ümid edərək və bugün de düşünürüm ki, bu mənim öz fikrimdir. Heç vaxt onlar onunla razılaşmayacaklar. Sonunda orada o baş verən tərtər o qətliyamında ən əsası yazılıb bizim Azərbaycanın ən qeyrətli olanlar haqqında ki, erməni kim ola ki ona apar, belə işləyib. O qərarlar ləvv olmayınca, o hökmlər ləvv olmayınca mən düşünürüm ki, nəsə deyəcəyim vardı, nəsə qardaşım.